Hər kəs salamlayıram dostlar. Mən Rəoul İsmayilovsu Kaliforniyadan salamlayıram. Bu günkü mövzumuz Green Carddır. Green Card haqqında danışacağıq, GED haqqında danışacağıq və Green Cardı udandan sonra Amerikaya gəlib ə, nə ilə məşğul olar və nə qədər pul sə lazım olacaq, o laikdə danışacağam. Qısa olaraq Green Card haqqında məlumat verim. Green Card hər ilin oktyabr ayında başlayır, noyabr ayında qətər. Evet. Bir sayt var, oradan GED-dən keçmək olar. dviprogram.state.gov saytından qeydiyyatdan keçmək olar, olar. Rəsmi Amerika dövlətinin saytıdır. Sizə bir də yaxşı xəbərim var. Bu qeydiyyatı özü keçmək istəməyən və kömək istəyən adamlar üçün mən xüsusi bir link qoyacam aşağıda, girib oradan məlumat alıb qeydiyyatdan keçə bilərlər. Düzdür, qeydiyyat ödənişlidir, pulsuz deyil, onu sizə deyim, amma ən azından yaxşı odur ki, tədqiq etsən qeydiyyatı özünə eləyə bilmirsən, ingilis dilini bilmirsən və ya bilirsən, vaxtın yoxdur. WhatsApp vasitəsilə əlaqə saxlayırsan, bütün məlumatları verirsən bizə, biz də qeydiyyatdan keçiririk. Dəhz biz deyəndə, eee, mən eləməyəcəm onu, amma yəni tanındığım insanlar var, onlar eləyəcək. Və ən əsası, ə, kodu üstün özlə verirlər. Odandan sonra da yenə də özünüz yoxlaya bilərsiniz. Yenə də kömək istəsəniz, DZS 260 və ya başqa sənədlər doldurmaq lazım olsa olar yerində sizə kömək eləyəcəklər. E, linki qoyuram aşağıda dostlar. Kim istəsə müraciət edib e, qeydiyyata başlaya bilər. Amma yox Royalma özüm qeydiyyatdan keçmək istəyirəm. Pul istəmirəm mən özüm bilirəm. Okay, özünüz də qeydiyyatdan keçə bilərsiniz. Green card qeydiyyatı çox sadədir əslində. Yəni burada bir çətin bir şey də yoxdur. Bunu özünüz eləyə bilərsiz elib udanlar da çoxdur bilirəm bizim köhnə videolara baxanlar çoxdur. Düz o videoya bağlamışam orada məlumatda bəzi dəyişiklik bu ona görə. Amma çox sadədir. Ad, soyad yazırsan, doğulduğun şəhər, ünvan, təhsil haqqında məlumat. Yəni məktəb qutarmısan, sonra da seçsən məktəb, universitetdə oxusansa universitet, bachelordirsə bachelor, bakalavır. nə isə, nə isə odur, onu seçsən. E-mail adresini yazırsan, telefon nömrəni yazırsan. 5 in 5-ə şəkil, şəkil haqqında da Orada çox geniş məlumat var, linkə basıb keçib bütün məlumatı əldə edə bilərsiz. Bilmirsinizsə gedib Amerika vizası üçün və ya green card üçün şəkil istirəm deyisiniz, onlar o şəkli çəkib sizə verəcəklər. Düzdür, digital lazımdır, şəkil fiziki şəkil lazım deyil, amma hər nəisə kömək eləyə bilərlər sizə. Evlisinizsə evliliyi haqqında orada qeyd edirsiniz ki, evliyəm və əlavə bir bölmə açdır yoldaşınızla qeydiyyatdan keçir. Uşaq varsa, uşağı da qeydiyyat alırsınız və mənim məsləhətim odur ki, yoldaşınız və siz ayrı-ayrı qeydiyyatdan keçin. Siz udmasazsınız, şans 2-yə şansı belə olaraq 2-yə vurursuz. Siz qalib olmasazsınız, yoldaşınız yoldaşınız qalib olmasa siz qalib ola bilərsiniz. Və fərqi yoxdur, siz udursuz, yoldaşınız udursuz. Hər ikinizə green card düşür və uşaqlar da həmçinin green card düşəcək bəzən olur ki, sorudan uşaq dünyaya gəlir. O da problem deyil. Onu da D 260-da qeyd edirsiniz udandan sonra. Nəsizə bunlar heç bir problem deyil. Əsas bugünkü halınız nədirsə, onu qeyd edirsiniz. Hə, uşağ çıxıb green cardı tək qeydiyyatdan keçmisiniz. Udandan sonra evləndiniz. O da problem deyil. Ondan sonra 200 D 360-da onu da qeyd edirsiniz. Dəyiyim ki, D 360 biraz ə, çətin deyil, amma yəni biraz vaxt tələb edən bir şeydir doldurmaq. Bu məlumatları doldurmaq üçün əgər dediyim kimi özünüz eləyə bilməsiniz udandan sonra və ya hal-hazırda da o proses varsa, D-260 və ya F1 vizası və ya hansısa bir vizanı doldurmaq sizə problem yaradırsa, bilmirsiniz sizə, dediyim kimi WhatsApp nömrəsi var, link var, girib oradan deyib kömək istəyə bilərsiniz. Office Parkdadır. Zəmirə ilə əlaqə saxlaya bilərsiniz və ya WhatsAppdan yazıb problemimizlə də onu deyə bilərsiz. Amma ən əsassa green carddır. Uşaqlar bu ünərlə fokusumuzu verir green cardə. Qeydiyyatdan keçin və gözləyin may ayında cavablar çıxacaq. Cavablar çıxdı, qalib oldun, mənə yazmaq lazımdır. Birbaşa dediyim kimi qeydiyyatı kim eliyibsə sizə əlaqə saxlayırsınız onunla. İstəyirsinizsə kömək edirsiniz, yenə də ödənişli şəkildə D-360-ı sizin üçün doldururlar. Lazım olan bütün sənədləri onlara təqdim edirsiniz, onlar da sizə kömək edəcək, hansı sənədlər lazımdır toplamaq, tez şəkildə bütün məlumatları sizə verəcəklər. D-360-ı doldurursuz. Okay, ondan sonra nə edirsiniz? Gürcüstanda viza vaxtını gözləyirsiniz. Gəlsə Gürcüstandan vizanı səfirliklə konsullarla görüşürsüz və viza təsdiqini alandan sonra artıq Amerikaya gəlmək vaxtı çatır və gəlirsiniz Amerikaya. Deməli, burda ən əsas nədir? Amerikaya gələndə yaxşı tanışınız varsa, yaxşı olan tanışınızla əlaqə saxlayarsınız, ondan məlumat alırsınız ki, onun yaşadığı şəhər necədir, hansı işlər görülür, sən təzə gəlmisənsə nə edə bilərsən, ordakı evlərin qiyməti nədir, otağı kimlənsə bölə bilərsə ordakı otaq qiymətləri nədir? Bu haqqında qısa məlumat ala bilərsən ondan. Bu çox faydalıdır, çünki məsələn adam var gəlir, ə pulu az olur. Məsələn, mənim çox yolda rəisən danışanda elə edirsən ki, ə, 20 min lazımdır. Mənim 20 min olsa, Bakıda qalaram. Adam da haqlıdır də, yəni 20 min olsa, yəni Bakıda yaşayardı bu adam, qazana bilsə, niyə Amerika gəlsin? Amma amma acı həqiqət budur ki, sən təkcə ailə ilə gəlsən, sənə həqiqətən də 20 min, 15 min xərcin çıxır. Green card başlayan utduğun gündən sənədlərə verdiyin pul, bilet pulu bura gəlib ev tutmaq eşya almaq ümidisə bilmirəm maşın ala biləcəksənsə maşın almaq. Bunlar hamısı puldur və indiki dövrdə, inflyasiya dövrüdə və Amerika da faizlər də yuxarıdır, qiymətlər də hər yerdə yuxarıdır. Əvvəllər ucuz ştat anlaşışı var idisə, indi o ucuz ştat anlaşışı da yoxdur, çünki qiymətlər hər yerdə yuxarıdır. Ailə ilə gələcəksənsə o başqa, tək gələnsə o başqa. Tək gələnlər 2000, 3000, 4000-dən də yola verə bilərlər hardasa otaq bölə bilər, kimlənsə qala bilər, tanışın yanında edə bilər. Heç kimdə olmasa onlayn bu sayt hər şeyi əl çatandır. Girib bütün məlumatları toplaya bilər, gəldiyi şəhərdə ə, ev tapa bilər. Və bu məncə problem deyil bugünkü günlərdə. Sadəcə problem o olacaq ki, pul və dil. Tanışı olmayanlara məsəl görürəm ki, ən azından dili öyrənsin. Ə Amerikaya gəlmək istəyirsənsə təkcələb green card da gözləməyin. Dil öyrənməyə başlayın, baza olsun. Ən azından bura keçəndə, sərhəddə keçəndə artıq sizə kömək yoxdur və hər şey öz üzərlə məsuliyyətinizdir. Sənəd doldurmaq lazım olacaq, hansı yerə getmək lazım olacaq, ID lazım olacaq almaq, ondan sonra sürücülük vəsiqəsi lazım olacaq. Bunlar hansı hamısı dilə bağlı olan bir şeydir. Okay, türkçə verə bilərsən, rus dilində verə bilərsən ə və sürətli vəsiqəsin almaq üçün imtahanı. Amma yenə də başqa şeylərdə ora gedəndə ən azından danışanda və ya ə, başqa bir sənəd yerlərində bu keçərdir. Dili ən azından bilməlsən. Düzə tərcüməçi verirlər. Getdin yerlərdə dil rus dilini biləsənsə sənə sənədləri rus dilində göndərər, türk sədirsə sənə türk sə göndərər. Amma yenə də bunlar hamısının başlanmaq üçün sənə dil lazımdır. Əncə başa öyrənmə yaxşıdır. Amerikada gəlib təzədən başlamaq çox çətin olacaq, onu sizə deyim. E, hasan heç bir şey yoxdur. Pul qazanmaq, ondan sonra həyatı yoluna qoymaq, bunlar hamısı olur. Hamısı alına şeydir. E, Azərbaycandakı kimi deyil burada. Burada biraz fərqlidir. Azad iqtisadiyyatdır. Yəni hər işdə pul qazanmaq olur. Düz azı var, çoxu var amma yəni ki bir yerə başladın, ondan bir pul qazanmaq asan demim amma yəni olur. Oncunda rahat olmayım mümkündür. Sadəcə tanış olsa daha yaxşı olar. Tanışın yanında tanışın yanına, yanına gəlsə daha yaxşı olar. Ailə ilə gələnlər üçün qısa bir məlumat verim. Ailə ilə gələnlər məsələn ən çox verilən sual nədir? Ə, tək gəlirəm sonra ailəmi gətirə bilərəm. Bələ gətirə bilərsən. Ə, bəziləri də var, elə də eləyir, gəlir əvvəlcə 1 ay bura düşür, ə, ev tapır, iş tapır, ondan sonra ailəsini gətirir. Bəzilər də var, pulu var, birbaşa ailəsi ilə bir, bir yerdə gəlir. Ə, ev tutur və iş tapır, başda işləməyə. Bu da mümkündür, amma o biraz pula bağlı olan bir şeydir. Yenə də deyirəm, məsələn, adam var, ancaq öz yol pulusu var və gəlmək pulusu var. Nəni məldir? Əlbəttə tək gəlməlidir, green card-nı almalıdır, ondan sonra ailəsi gəlir tezən green card başvurusuna vurur, get başvurusu vurur və green carda gəlir. Burada bir də bir iki vaxt nüansı var və sən onu genişlədə bilməzsən. Onu tam dəqiq bilmədiyim üçün mən burada deyə bilməyəcəm onu. Siz green cardı dediyim kimi bizim dostlarımızla dolduranda onlardan o məlumatı ala bilərsiniz. Yenə yəni, də onlarla məsləhətləşə bilərsiniz. Çünki dediyim kimi dəqiq tarixləri bilmirəm nə qədəyə sən gələ bilərsən, ondan sonra nə qədə ailənün gələ bilər, nə qədən sonra ailən gələ bilər. E, Orda hamsı səfərlərimizə vizaya bağlı olan bir şeydir. Amma belə gələnlər var. E, ondan sonra ailəsini də gətirən var, onu bilirəm. Ona görə bunu rahatlıqla deyə bilərəm. Bəcə şərtlər dəyişə bilər mən danışandan sonra. Amma bugünkü gündə belədir. Dediyim kimi e, udandan sonra artıq bunları fikirləşərsən. Amma yəni belə bir şey də var. E, heç imkanı olmayıb. Gəlmək istəyən adamlar var. Onlar üçün biraz çətin ola bilər. Amma məndə itirməyə bir şey yoxdursa, gəlib ən azından yoxlaya bilərlər. Taxtir ən azından yol pulunu düzəldə bilər. Doldurmaq üçün sənəd pulunu düzəldə bilər. Deyəsən 260-ın dövlət rüsumunu verə bilər. Green cardin dövlət rüsumunu düzəldi, gəlib yoxlaya bilər. Hoşuna gəlməz qaydar. Yəni burada bir şey itirməyəcək, qazanacaq əslində ən azı nə green cardən saxlayar, giriş çıxış eləyər, green cardı qalar, fikri dəyişər, 1 ildən sonra, 2 ildən sonra təzədən gələ bilər. Yəni əgər udmusunuzsa bu şansı dəyərləndirin, mən belə deyərdim. Əgər itirməyə bir şeyiniz yoxdursa, riskli bir şey eləmirsizsə, şirkəti orada qoyub gəlmirsizsə, məncə dənəməyə dəyər. Fərqli bir yerdir, fərqli bir təcrübə olacaq, bəlkə hər şey daha da yaxşı olacaq. Məncə dənəmək olar, yoxlamaq olar. Və dostlar videonu yerləşdirmək istəyirəm. Dədim kimi özünüz də qeydiyyatdan keçə bilərsiniz. Aşağıdakı linkdə də müraciət edib qeydiyyatdan keçə bilərsiniz. <laughs> qeydiyyatdan keçin və ümid edirəm qalıb olub Amerika gəlib, xəyallarınızın dalizə gəlib, Amerikada yaşayarsınız. Hələli dostlar, sağ olun.